Əvəz bəy, Milli Şura mitinglə bağlı artıq demək olar ki, ilk addımlarını atır və hazırlıqlara başlayır. Sizcə bu atılan addımlar özünü nə dərəcədə doğrultacaq? Milli Şuranın hansı addımları atacağını və hansı taktikanı izləyəcəyini biz bilmirik cəmiyyət olaraq. Və təbii ki, işin içində olanlar daha çox bilir bu məsələni. Amma mən Cəmil Həsənlinin bu son Facebook statusunu oxudum. Bir-iki partiyaya, əsas partiyalara, Müsavata və Reala müraciət eləmişdi birgə miting keçirmə haqqında. Təbii ki, alqışlanmasıdır. Əslində, qarşıdakı qüvvə, əgər özünü müxalifət hesab edən qüvvələrin, məncə böyük, kiçik, sol, sağ fərqi qoymadan hamıya bu müraciət olmalıdır. Və müraciət çox səmimi olmalıdır və mütəmadi danışıqlar getməlidir, söhbətlər olmalıdır və ciddi hərəkətlər olunmalıdır. Çünki vaxt çox azdır. Yəni, bu az vaxtda böyük aksiyaları keçirmək mümkün olmaya bilər. Milli Şura bugün əsas gücdür. Bunu etiraf eləmək lazımdır. Məxsusən AXCP və Əli Kərimli bugün etiraz dalğasının, etiraz elektoratının avanqardı rolundadır. Qurban Məmmədov da tanınmış vəkil bir müddət öncə müraciət eləmişdi. Bu haqda bir müraciəti var idi. Mən düşünürəm ki, bayaq dedim, kiçik, böyük, sağ, sol, orta, mərkəzçi, liberal, milliyyətçi heç bir fərq qoymadan əhalinin bütün kəsimlərinə müraciət olunmalıdır və bütün kəsimlərinlə söhbətlər olunmalıdır. Təkcə partiya sədrləri yox, aktiv və tanınan insanlarla söhbətlər olunmalıdır, toplantılar keçirilməlidir, ortaq qənaət hasil olmalıdır və çox ciddi, əgər olunacaqsa, etiraz aksiyalarına start verilməlidir. Bir zamanların Milli Müqavimət Hərəkatı vardı. O Milli Müqavimət Hərəkatı cəmiyyətin çox böyük bir elektoratını qəbul eləmişdi, yəni əhatə eləmişdi. Yəni o baxımdan mən deyirəm ki, təkcə ayrı-ayrı partiyalar yox və təkcə deyək ki, tanınmış partiyalar yox. Hər kəsə müraciət olunmalıdır, hər kəsə qucaq açılmalıdır və millətin etiraz potensialı ortaya çıxarılmalıdır və təkcə partiyalar da yox. Ayrı-ayrı etiraz elektoratları var. Elə iş yerlər var ki, orada 50, elə yerlər var ki, 100, rabitə sahəsində var, zavodlar sahəsində var. Məsələ, bir zavod var, gəmi qayırma zavodu. Onlar 10 il, 15 il onlarla Avropalılar, xaricilər işləyib. İndi onu bağladılar, yolladılar. Mən bilirəm, haradasa 10 min nə qədər adam orada işsiz qaldı. 10.500 ailə təxminən. 1500. Yəni, bu adamların səsini hikmət olaraq çıxarda bilmirlər. Çünki deyirlər ki, biz səsimizi çıxarsaq daha da ac qalacaq. O baxımdan mən hesab edirəm ki, onların hamısını əhatə edən, yenə deyirəm, vaxt çox azdır, həddindən artıq azdır. Ona görə də gecə-gündüz iş görülməlidir. Mən belə görürəm indi. Milli Şura necə görürsə Allah yolunu açıq edəsin.